Dün gecə bir şəhər polis şöbəsinin əməkdaşları həyata keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində şəhər sakini Eldəniz Əliyev saxlanılıb. Şübhəli şəxsin üzərində baxış zamanı Makarov markalı tapanca və 2 ədəd patron aşkar edilib. Dindirmə zamanı saxlanılan şəxs üzərində gəzdirdiyi silahın özünə məxsus olduğunu bildirib. Əməkdaşlara yaxınlaşdı, şöbədə üzərində baxış keçirilən zaman üstündən 1 ədəd Makarov tipli tapanca. Hazırda həbsdən 6 ay öncə azad olunan Eldəniz Əliyevdən götürülən tapançanın cinayət əməllərində istifadə edilib-edilməməsi araşdırılır. Mingəçevir şəhər polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyatlaş tədbirləri nəticəsində Mingəçevir şəhər sakini Əliyev Eldəniz Poladoğlunun üzərindən 1 ədəd Makarov tipli tapança, sandıq tarağının 2 ədəd 9 mm'lik güllə aşkar edilərək götürülmüşdür. Faktla bağlı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 128.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Hazırda Əliyev Eldəniz Poladoğlu şübhəli şəxs qismində Mingəçevir şəhər polis şöbəsinin müvəqqəti saxlama yerində saxlanılır. Ki, Əliyev Eldəniz Poladoğlunun üzərindən aşkar olunmuş Makarov tipli tapançanın hər hansı bir cinayətdə istifadə olunub-olunmaması ilə bağlı tərəfimizdən əməliyyat axtarış tədbirləri davam etdirilir. Saxlanılan Mingəçevir sakin əvvəllər narkotik vasitələrdən istifadəyə görə məhkumluq həyatı yaşayıb, faktla bağlı şəhər polis şöbəsində araşdırma aparılır. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Mingəçevir.